Vətəndaş cəmiyyəti təşkilatları, dövlət qurumları, bələdiyyə, yerli icmalar və hasilat sənayesi nümayəndələrinin iştirak etdiyi tədbirdə çıxış edən Neftçala rayon icra hakimiyyəti başçısının müavini Gültəkin Sadıqova tədbir haqqında qısa məlumat verib. Bildirib ki, Neftçala rayonu ərazisində birgə müəssisələr neft hasil edir. Məlumat verilib ki, neft, qaz və mədən sənayesindən şirkətlərin ödənişi və dövlətin gəlirlərinin tam nəşr olunması və dəyərləndirilməsi ilə mədən hasilatı üzrə şəffaflıq təşəbbüsü resurslarla zəngin ölkələrdə yaxşı idarə etməyə töhfə verir. Azərbaycan bu quruma 2003-cü ildən qoşulub və 2009-cu ildən ilk tam hüquqlu üzv elan edilib. Hazırda koalisiyanın 110-dan çox qeyri-hökumət təşkilatı üzvü var və koalisiya ictimai məlumatlandırma sahəsində əsas tərəflərdən biridir. Mədən sənayesində şəffaflığın artırılması koalisiyasının əlaqələndiricisi Əl-Məmməd Nuriyev bütün yerli qeyri-hökumət təşkilatları sözü gedən qurum və onun yaratdığı imkanlardan istifadə etməyə çağırıb. Hər bir vətəndaşın haqqıdır ki, təbii sərvətlərin satışından əldə olunan gəlirlərin necə xərcləndiyini və onların həyatına necə təsir edəcəyini bilsin. Koalisiyanın eksperti Sabit Bağırov mədən hasilatı üzrə şəffaflıq təşəbbüsü nəyi bilməliyik, nəyi diqqətli olmalıyıq mövzusunda təqdimatla çıxış edib. Qeyd edib ki, neft hasil etmək işin yarısıdır və əsas məsələ əldə olunan gəlirlərin effektiv istifadəsidir. Buna nail olmaq üçün isə yaxşı idarə etmənin prinsipləri və ilk növbədə şəffaflıq vacibdir. Tədbirdə iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Sonda isə bukletlər paylanılıb. Eyüb Məmmədov, Vüqar Məlikov, Neftçala.